ən mükəmməl pis-pitirlərdən biri. Hər birinizi xoş gördük, əziz dostlar. Bu Qusardan bir qardaş alıb mənə göndərdiyi pis-pidir. Yəni yeni göndərib, işlənməmiş, eləməmiş. Demək dostlar, qoşa purjun sistemini buna yığdım və stabilliyi çox mükəmməl. 3 güllə atdım, üçündə eyni sürətlə atır. Yəni regulyator, sanki regulyator quraşdırmısan PSP-yə. Deməli bu qardaş bu binokulu da alıb, Discovery 530 56 FFB HD. Bundan da sizi tanış edeyim. Bu binokulu alıb qardaş. Şimdi bunu inşallah quraşdıracağım bu PSP-nin üstünə. Bu bunun günəşliyidir. Qoyaq bura. Bu kronşteynlər gördüyünüz kimi tam keyfiyyətli bir şeydir. Belə 34'lük turbo ilandır. Deməli 25'lik var, 30'luk olur, 34 olur və 35'lik turboda olur hətta. Bu 34'lüydü. Burada da işarə göstərir. Bunu da qoyaq bura. Və bu da qardaşımızın optikası. Xeyirli olsun. Necə deyərlər? Görün bunu çıxardıb burasını göstərə bilirəm. Görükür. 530 56 0 FFP HD Gen 2 Discovery. Çox qəşəng optikadır. Görüm içərisində göstərə bilərəm. Maraqlı olanlar baxar. Bəli, yol üçün setka inandı. Küləyin popravkaları falan hamısı var. Belə. İnşallah ki indi bunu montaj edirəm. Silahın üstünə atışları sıfırlanması olub, artıq müştəriyə təhvil veriləcək. Xeyirli, uğurlu olsun. Mübarək olsun. Necə deyərlər?